Videomuzu izləyən hər kəsə salamlar var. Bu videoda TikTok sosial media platformasında necə ucuz jetonlar ala bilərsiniz, bu barədə danışmaq istəyirəm. Öncəliklə bir şey qeyd edim ki, bu satışları biz özümüz həyata keçirdirik və sandıq şəklində heç vaxt jeton satmırıq. Bunun öz səhifələrinizə də zərərləri çoxdur. Çünki bu barədə başqa bir videoda danışacağam, amma sandıqla jeton alan hesablar əvvəl-axır gec-tez müəyyən səbəblər var ki, onları həmin videoda qeyd edərəm. Bu səbəblərdən bloklanır. Biz sizin hesabınıza daxil olaraq birbaşa şəkildə balansınızı artırırıq və sizin hesabınızda heç bir əlavə problem yaranmır. Qarantina məsələsi gəldikdə isə görürsünüz öz üzümüzlə, öz simamızla, öz adımızla fəaliyyət göstəririk. İndi isə qiymətlər barəsində danışaq. Misal üçün, 1000 jeton qiymətləri hər yerdə 22 manatdır, 23 manatdır, 21 manatdır. Biz bunu sizin üçün sadəcə 20 manata endirmişik. Amma qeyd etdiyim kimi sandıq jetonu deyil ha, yəni başqaları da 20 manata verə bilər, amma sandıq şəklində biz birbaşa hesabınıza daxil oluruq və ən çox reklam verənlərə sərf eləyir, ən çox hesabının bağlanmasından qorxanlara sərf eləyir. Yəni qorxan dedikdə, yəni ehtiyat edənlərə. Çünki əvvəl-axır sandıqla jeton alan hesablar bağlanırlar. Yəni bu heç kimə sir deyil. Bəlkə indi bu videonun aşağısına da rəy yazacaq olacaq ki, hə qardaş, mən getdim sandıqla jeton aldım 5 dəfə, 3 dəfə, 1 dəfə hesabım bloklandı. Təbii ki, müəyyən böyük məbləğlər çəkilir TikTok profillərinin üzərinə. Adam var 10 min manatlıq, 20 min manatlıq jeton alır sandıqla və gedir iş günün birində hesabı bloklanır. Həmişə aldığı satıcıdan ala bilər və s. Yenə də bu bağlanmalar qaçınılmazdır. Biz amma sizin birbaşa hesabınıza daxil olaraq balansınızı artırırıq. Digər sırayla, məsələn 500 jeton qiymətləri. Hər yerdə 11 manatdır, 12 manatdır. Biz 500 jetonu cəmi 10 manata satırıq. Qiymətlərdə müəyyən dəyişikliklər ola bilir, amma yadınızda saxlayın ki, digərlərinə nisbətən həm ən güvənli, həm də ən ucuz hər zaman bizdədir. Təbii ki, özləri sandıq jetonlarla biraz, yəni kimsə yığıb oradan buradan ucuz verə bilər, amma bizdə jetonun limiti yoxdur. Çünki birbaşa hesabınıza daxil olub balansınızı artırırıq. İndi siz də TikTok hesabınıza jetonu hardan almaq istədiyinizə özünüz qərar verin. Ya bizim vasitəmizlə, ya da digərlərinin köməyi ilə. Videonun açıqlama hissəsində mobil nömrəmi qeyd edəcəyəm. Siz də TikTok jetonları əldə etmək istəyirsinizsə, mənə müraciət edə bilərsiniz. 050 883 33 37. Sadəcə WhatsApp vasitəsilə mesaj yazın və jeton almaq istədiyinizi qeyd edin.